Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Masazır qəsəbəsində yeni tikili binada sahəsi 57 kvadrat olan sizə 2 otaqlı təmirli mənzillər təqdim edirik. Mənzillərimiz yeni tikili binada yerləşir, tam təmirlidir. Hal-hazırda sizə göstərdiyim mənzil 2 otaqlı 57 kvadrat sahəsi olan bir mənzildir. Mənzil tam təmirlidir. Hal-hazırda mənzilin dəhlizindəyik. Mənzildə son tamamlama işləri gedir. Aboy vurulub. Laminat döşəmədir. Plastik pəncərələr, kombi xətti çəkilib. Hər mərtəbədə mənzillər var. İki otaq mətbəx sanitar qovşağından ibarətdir. Burada digər bir otağımızdır. Qarşısında balkonudur. Baxın, belə bir balkonu var. Balkonun məhəccəri qoyulacaq. Otağın qapıları vurulur, alınıb, hazırdır, quraşdırılır. Və burada belə bir mətbəx yerləşir. Tam təmirli, alıcıya təhvil verilir. Hamam, tualet, kafir mətlaxı hazırdır, vurulub. Kupçalıdır, binada qaz var. Hər mərtəbədə 4 mənzil yerləşir. Tam keyfiyyətlə təmir olunmuş mənzildir. Yəni, alıcı əşyalarını gətirib rahat, sərbəst yaşaya bilər. Və qiyməti də çox münasibdir. 2 otaq sahəsi 57 kvadrat olan mənzil cəmi 43 min manatdır. Yataq otağımız idi. Hamısının pəncərəsi var, hamısı işıqlı mənzillərdir. Və burada isə baxın, qonaq otağıdır. Hamısı pəncərəli. Bütün mənzillərin balkonu var. Su, qaz, işıq, kanalizasiya var, daimidir. Bir ay müddətinə bina tam yaşayışa təhvil verilir. Yəni, binada son tonlama işləri gedir. Qiyməti 43 min manat, nəqdə pula satılır. Nisiyə kredit verilmir. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmaq unutmayın. Bugünə bu qədər. Sağ olun.